Yay mövsümünün gəlişi ilə əlaqədar olaraq Sumqayıt Bələdiyyəsinin təşəbbüsü ilə şəhərdə abadlıq və ekoloji mühitin qorunmasına yönəlmiş geniş miqyaslı iməclik aksiyası təşkil edilib. Aksiya Sumqayıt Bələdiyyə Parkında və Nizami küçəsində həyata keçirilib. Tədbirdə bələdiyyə əməkdaşları ilə yanaşı, Sumqayıt Şəhər İcra Hakimiyyəti yanında Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin əməkdaşları da fəal iştirak edib. Əsas məqsəd yaşıllıqların qorunması, şəhər mühitinin abadlaşdırılması və ekoloji tarazlığın möhkəmləndirilməsi olub. Tədbir çərçivəsində park ərazisində ağaclar budanıb, qurumuş budaqlar təmizlənib, ağaclar əhənglənərək ziyanvericilərdən qorunub, vizual görünüşləri yaxşılaşdırılıb, yaşıllıqlar sulanıb, torpaq qatı yumşaldılıb, yeni ağac tinkləri əkilib, parkdakı oturacaqlar rənglənib və təmir bərpa işləri aparılıb, ərazi tullantılardan təmizlənib, sanitariya vəziyyəti yaxşılaşdırılıb. Bununla yanaşı parkda uşaqların asudə vaxtlarını rahat və təhlükəsiz keçirmələri üçün yeni uşaq əyləncə qurğularının və attraksiyonlarının quraşdırılması planlaşdırılır. Şəhər sakinlərinin ailələri ilə birlikdə dincəlməsi üçün daha əlverişli şərait yaradılacaq. Sumqayıt Bələdiyyəsindən bildirilib ki, bu tip aksiyalar təkcə mövsümi xarakter daşımır, eyni zamanda şəhərin ekoloji rifahına göstərilən davamlı qayğının göstəricisidir. Bələdiyyə yay ayları ərzində də oxşar tədbirlərin həyata keçirilməsi planlaşdırır və şəhər sakinlərini bu təşəbbüslərə dəstək göstərməyə çağırır. Qeyd edək ki, Sumqayıt Bələdiyyəsi son illərdə həyata keçirdiyi layihələrlə sosial rifahın artırılması, yaşıllaşdırma və şəhər infrastrukturunun yaxşılaşdırılması sahəsində ciddi nailiyyətlər əldə edib. Bələdiyyənin fəaliyyətində şəffaflıq, vətəndaş məmnuniyyəti və ictimai maraqlar da hər zaman prinsiplərdən biri olub. Şəmsdan Fikrətli Elbrus İsmailov, Bugün informasiya proqramı üçün.